Salyan rayonun Parçaxalat kəndində 172 hektar pambıq sahəsi əkilmişdir. Gördüyünüz kimi hər bir aqrotexniki qulluqlar edilir. Parçaxalat kəndində gün ərzində 45 işçi fəaliyyət göstərir. Fermerlər bu il hər hektara 20-25 sentner məhsul gözləyir. Fermer Məhəmməd Vahib oğlu 5 hektar pambıq əkmişəm. Pambığımız yaxşıdır, məhsuldar pambıqdır. Allah qoysa biz bu il planda tutmuşuq ki, 22-25 sentner pambıq götürək. İşçilərimiz də hər gün pambığın alağındadır. Ondan sonra pambığa soqqa qarşı dərman vurmuşuq, kübr eləmişük. Allah qoysa bol məhsul gözləyirik. Mən Eyvazov Yaqub, bu il 3 hektar sahədə pambıq əkmişəm. Bol məhsul gözləyirik. Becərməmiz vaxtı-vaxtında gedib, kultivasiyası, suyu, alağı. Hal-hazırda gördüyünüz kimi alağı bitirmişik, su varmanı da yekunlaşdırmışıq, ikinci suyu. Hazırlaşırıq ki, üçüncü suya Allah qoysa, kultivasiyasını eləyib, üçüncü suya başlayaq. Haradasa 25-30 sentiner məhsul gözləyirik bu il, Allah qoysa. Demək, bizim ərazidə, Parçaxalat ərazisində 200 hektardan pambıq əkilmişdə, onun da fermerlərdən biri də mənəm. Hal-hazırda 13 hektar pambıq əkmişəm, bütün aqrotexniki qaydaların yolunda hamısını işləmişik. Pambıq becərməsində heç bir çətinliyimiz olmuyor. Yəni, suvarmasında, dərmanlamasında heç bir çətinlik olmayıb. Yəni, rayon icra hakimiyyəti də bizə həmişə nəzarətdə saxlayıb, böyük köməklilər olub. Yəni, çətinliyimiz yoxdur. Bir tərəfdən də iş yerləri açılıb, kənd cəmaatı pambığın becərməsini yüksək səy göstəriblər, yüksək onlara pullar vermişik ki, onlar da hələ uşaqlarını dolandıra bilsinlər. Hektara neçə sentiner məhsul gözləyir? Hektara bu illəri Allah qoysa, biz 22-25 sentiner məhsul gözləyirik. Oldu, təşəkkür edirəm. Çox sağ olun.